Salam, axşamınız xeyir olsun. Regionun efirində kapital zamanıdır. Studiya bələdçiniz isə mən, Xəyalə Mürsəl olacağım. Kapital bu dəfəki sərmayəsini yüngül sənayeyə yatırıb. Bugünkü buraxılışımızda ölkədə yüngül sənayenin belə desək, ağır inkişafından buna səbəb olan amillərdən danışacaq. Əvvəlcə bölgələrdən hazırlanan bir neçə video materialla tanış olacaq. Beləliklə, yerli istehsalı stimullaşdırmaq fəaliyyətini dayandırmış müəssisələrin yenidən bərpası bugün diqqət mərkəzində olan məsələlərdəndir. Cənub bölgəsində də belə qısa ömürlü müəssisələr az deyil. Bunlardan biri də 10 il əvvəl Lənkəranda istifadəyə verilən və hətta açılışında Prezident İlham Əliyevin də iştirak etdiyi tikiş fabrikidir. Fasilələrlə cəmi bir neçə il işləyən fabrikin məşğulluğun xüsusilə qadınların işlə, habelə əhalinin yerli məhsullarla təminatında müəyyən pay olub. Uzun zamandakı fəaliyyətini dayandıran müəssisənin fəaliyyətinin bərpası gözlənilir. İllərdir qapısı bağlı qalan bu tikiş fabriki 2006-cı ildə fəaliyyətə başlayıb. Fabrikdə quraşdırılan avadanlıqlar isə Çindən gətirilib. O dövrdə 100-dən çox işçinin çalışdığı müəssisədə müxtəlif çeşidli məhsullar, o cümlədən idman geyimləri tikilir, sifarişlər qəbul olunur, etiketlər və emblemlər hazırlanırmış. Lənkəran rayon statistika idarəsinin məlumatına görə tikiş fabriki 2007-ci ilin birinci yarısında 171 min, 2007-ci ildə bütövlükdə 535 min manatlıq məhsul istehsal edib. 2008-ci ilin statistik göstəricilərində isə Lənkəran tikiş məmulatlarının istehsalı haqqında heç bir məlumat yoxdur. Bu, o deməkdir ki, həmin tikiş fabriki işləmir. Fabrikdə dərzi işləmiş Minayil xanımın dediyinə görə müəssisə fasilələrlə 3 dəfə işləyib. Asılan ili elə bir ki, 2 il işlədi. Ondan sonra Çinli gəldi işlətdi, elə bir il yarıma qədər. Sonra Zeyma xanım da elə belə 2 ilə yaxın işlətdi. Yəni ki, sərmayə olmadı. Fabrikin açıldığı gündən burada gözətçi işləyən şəhər sakini Bayram Əsənovun dediyinə görə 5-6 ildir ki, fabrikin qapısı qıfıllıdır. Axırıncı dəfə Zeyma xanım işləyib, ondan sonra bağlı vəziyyətdə qalıb bura. Müdiriyyət arada gəlir, ayda bir dəfə, iki dəfə gəlir. Göstəriş verildi ki, bura açılacaq. Mart ayında açılacaqdı bura, sonradan açılmadı, indi mayın gözləyir. Fabrikin fəaliyyət göstərdiyi müddətdə orada bir qadir işləyən Gülnaz Ağayev isə bildirdi ki, yeni müdiriyyət ona tapşırıq verib ki, işçilərin qeydiyyatını aparsın. O da 300-ə yaxın işləmək istəyənləri siyahıya alıb, lakin sonradan heç bir xəbər çıxmayıb. Məsələ ilə bağlı Lənkəran Şəhər İcra Hakimiyyətindən bildirildi ki, rayondakı tikiş fabriki şəxsi mülkiyyətdir. Orada yenidən qurma işləri gedir, çox güman ki, fəaliyyəti bərpa olunacaq. Elə vaxtilə orada işləmiş dərzilər və fəhlələr də səbirsizliklə fabrikin yenidən açılacağı günü gözləyir. Əfsun Ələsgərli, İmran İqbaloğlu, Lənkəran. Mərkəz Aran və Aran Qarabağ bölgəsində də yüngül sənaye müəssisələri fasilələrlə fəaliyyət göstərir. El televiziyasının əməkdaşlarının hazırladığı sujet izləyək. Mərkəz Aran və Aran Qarabağ regionunda yüngül sənaye zəif inkişaf edir. Bir zamanlar regionda fəaliyyət göstərən tikiş fabrikləri hazırda işlək vəziyyətdə deyil. Məsələn, bir müddət öncə Füzulinin Horadiz şəhərində istifadəyə verilən tikiş fabriki indi bağlı durumdadır. Bundan başqa Yevlaqdakı tikiş fabriki artıq dekabrdan fəaliyyətini dayandırıb. Buna səbəb müəssisənin sifariş almamasıdır. Bu kimi faktlar göstərir ki, regionda yüngül sənayeyə mane olan amillər var. Birinci səbəb yerli istehlakçıların Türkiyə və digər bu kimi ölkələrdən gətirilən məhsullara üstünlük verməsidir. Avadanlıqlar yüksək qiymətədir, sahibkarların buna imkanları çatmır, məhduddur. Digər səbəb isə həmin avadanlıqları işlədib və onlarda istifadə etdiyi xam maldan keyfiyyətli məhsul istehsal edəcək kadrların sayı azdır və müəssisələr açılır, müəyyən müddət fəaliyyət göstərir. Əgər gəlir gətirmirsə, bu müəssisənin fəaliyyəti məqsədə uyğun hesab olunmur. Çin dövlətindən gətirilən yüngül sənaye məhsulları Azərbaycanda istehsal olunan sənaye məhsullarından, yüngül sənaye məhsullarından dəfələrlə ucuzdur və bu gündə istehlakçıların imkanları bahalı məhsullara çatmadığı üçün Çin məhsullarına daha çox üstünlük verirlər və bu səbəbdən də yerli məhsulların satışının həcmi azalır və sahibkarlar da bu səbəbdən həmin sahədə fəaliyyət göstərməkdə maraqlı olmurlar. Amma mütəxəssislər hesab edirlər ki, baramaçılığın inkişafı istiqamətində dövlət tərəfindən atılan addım, yüngül sənayenin xam malı hesab olunan ipəkçiliyin inkişafı və bununla hazırda bağlı olan müəssisələrin yenidən işə düşməsinə şərait yaradacaq. Elmir Həsənov, Rəhman Əsədov, Vüqar Hacıyev, Mingəçevirdən xüsusi olaraq Kapital üçün. Ölkə başçısının baramaçılığın inkişafı ilə bağlı müvafiq göstərişindən sonra bu sahədə müəyyən addımlar atılmağa başlanıb. Xaricdən ipək qurdu toxumları gətirilərək əhaliyə paylanıb. Mövcud vəziyyət onu deməyə əsas verir ki, bu sahədə hələ görüləcək işlər çoxdur. Maraqlıdır, bu il əldə ediləcək barama Şəki ipək kombinatının xam mal bazasını təmin edə biləcəkmi? 40 kilograma yaxın barama toxunu alınıb, bu toxum
Çindən, İrandan gətirilib bura. O inkubasiya olunub, camada paylanılıb. Amma ipək qurdunun bəslənməsi üçün yem bazasının olmaması da fermerləri ciddi narahat edir. Sovetlər dönəmində salınan tutbağları 90-cı illərdə kütləvi ləğv edilib. Şəki İpək Açıq Səhimdar Cəmiyyətinin şəxsi imkanları daxilində son 9 ildə tut ağaclarının istehsalına başlanılsa da, bağların məhsuldar dövrə çatması da zaman tələb edir. Rayonda yem bazası baxımından ciddi problem var. Hal-hazırda cəmisi 400 qram toxumumuz var, barama toxumu. Onu verməyə, axtarmağa şərait tapa bilmirik. Bizim də öz təcrübələrimiz var və o toxumu yemləməyə yemimiz yoxdur. Yəni, tut yarpağı yoxdur. Min bir əziyyətlə yetişdirilən baramanın müəssisə tərəfindən alış qiymətinin ucuz olması da bu sahəyə marağı azaltmışdı. Bu il yaş baramanın qiymətindəki yüksəliş insanlarda bu sahəyə olan marağı artırıb. Əlbəttə, bu da müəyyən müddətdir ki, fəaliyyətini dayandıran Şəki İpək Açıq Səhmdar Cəmiyyətinin yenidən fəaliyyətə başlamasına təkan verəcək. Bu yaş ipəyin qiyməti alışının 8 manata qalxandan sonra cəmiyyətdə böyük həvəs əmələ gəlib. Bu ilə plan 70-75 ton yaş baramadır. İndi yaxşı baxılsa ona bir yaxın rəqəm yəqin ki olacaq. Sovet dövründə təkcə Şəkidə ildə 350-400 ton barama istehsal olunurdusa, sonra həmin istehsal demək olar ki, tamamilə dayanıb. Son 9 il ərzində isə bu rəqəm orta hesabla 10 ton olub. Lakin bu, İpək kombinatının illik tələbatının 1%-ni belə ödəmirdi. İşlər yalnız yerli toxum sortlarının itməməsi üçün aparılıb. Şəkidəki İpək kombinatının tam gücü ilə işləməsi üçün illik 125 ton quru, yaxud 350 ton yaş barama tələb olunur. Atılan bu addımlar sayəsində bu il xammal istehsalına artım olacağı da istisnasızdır. 400 ton yaş barama olsa, bizim bir smenlə işləməyə, bax bu cəmaatın bir illik, dediyim sizə say, 400-450-500 nəfərin bir illik işlə təmin edilmək İmkanımız var. Pambıq sayısı da yerində qalır. Orada da 160-170 deməli, haradasa bir 600 nəfər Şəki üçün kombinat. Bu da böyük rəqəmdir. Sonra artıq olsa ikinci növbəyə keçəcək, artıq olsa üçüncü növbəyə keçəcək, hər dəfəndə bunlar artacaq. Şəki İpək Açıq Səhmdar Cəmiyyətində 6 əsas istehsal sexi fəaliyyət göstərir. 2014-cü ilin sənaye ili elan olunmasından sonra müəssisədə pambıq parça və trikotaj istehsal etmək üçün yeni bir sexdə fəaliyyətə başlayıb. Gülgəz Mustafayeva, Lalə Lətifova, Rasim Məhəmmədov, xüsusi olaraq Kapital üçün. Yüngül sənayenin bir növü olan xalçaçılıq da prioritet istehsal sahəsidir, amma bu sahənin də çətinlikləri var. RTV-nin əməkdaşı Sərvər Abdullayev xalça istehsalı müəssisələrindən birində qonaq olub. 1988-ci ildən Qubada fəaliyyət göstərən modelyerlik və xalçaçılıq üzrə sənət məktəbində Azərbaycana məxsus bütün xalçalar toxunur. Quba xanlığının xalçasını mən bərpa elədim, onu ən azı bir 10 il axtardım. Nikolay pergamentinin üzərində kiçicik hissələri idi və onu bərpa da elədik. O həmin, amma tarixi sənədi buradan uğurladılar, o biraz... Yəni, o qədim xalçanın yanında onun həqiqi, faktiki qədim sənədi də olanda çox güclü effekti olur. Fatimə Ağamirzəyeva gəncliyindən özünü xalça sənətinə həsr edib. Dəfələrlə beynəlxalq festivallarda ən qabaqcıl yerlərə layiq görülən xalçacı deyir ki, əsas məqsədi unudulan eskiz və çeşidləri bərpa edərək qədim xalıları yenidən həyata qaytarmaqdır. Gördüyünüz bu xalça təxminən 17-18-ci əsrlərdə Qubanın Qımıl kəndi arasında toxunan ən məşhur xalçalardan olub. Lakin sonralar bu xalça nümunəsi illər keçdikcə unudulub. Təxminən 3 il bundan öncə isə hazırda London muzeyində nümunəsi saxlanılan bu xalçanın şəkli çəkilərək Quba şəhərinə gətirilib və yenidən bərpa olunub. Müsahibimin fikrincə dünyada xalçaçılıqla məşğul olan 3 qrup var. Bunlar Azərbaycan, Orta Asiya və Fars qruplardır ki, onların içərisində də ən zəngin kompozisiya Azərbaycan qrupundadır. Ölkəmizdəki 148 kompozisiyadan 97-si isə məhz Qubanın payına düşür. Lakin son zamanlar itmiş olan bəzi kompozisiyaların toplanması çətinləşib. Xalçaçılar hazırda bərpa işləri ilə yanaşı sifarişlər üzərində də işləyirlər. Lakin dünya bazarında yerli xalçanın reytinginin aşağı olması satış qiymətlərinə mənfi təsir göstərir. 35 ildir xalçaçıyam, indi də hər hazırda toxuyuram da, həvəsim də var. Ancaq ki, bizə nəsə çatışmayan cəhət budur ki, yardım eləmirlər. Çox çətin sənətdir, mürəkkəbdir, ağır işdir. İşləyir, o çalışırıq, aylıq maaşımız yoxdur. Kvadratla hesablayanda bizə aya 50 manat pul düşür. Yəni bu sənət ölməsin, inkişaf etsin. Cəmaat gələnlər gəlib görür ki, pul yoxdur, 2 ay işləyir, çıxıb gedir. Fatimə Ağamirzəyeva isə hesab edir ki, bu sahəni dirçəltmək üçün milli xalların qədimə söykənən qiymətli cəhətlərini yenidən qaytarmaq lazımdır.
Dağ etnik qruplarına məxsus olan bu mifoloji xalça da məhz bu müəssisənin mütəxəssisləri tərəfindən bərpa edilib. Bugünə kimi isə müəssisə tərəfindən 20-yə yaxın unudulmuş xalça növü yenidən işlənərək cəmiyyətə təqdim olunub və bu işlər davam etdirilir. Bu məqsədlə də regionlarda sənaye potensialı gücləndirilməlidir. Kvadratını bir də görürük, 100-120 manata verir, amma biz kvadratına 150 manatdan, 120 manatdan aşağı toxucuya vermək olmur. Bir kvadrata bir ayda əsil kvadratı deyirəm, mən təhsil mən demirəm. Bir ayda bir toxucu toxuya bilmir. Yəni, bu nə dərəcədə doğru olur ki, o götürüb əl xalçasını o cür satır, mən bu cür satıram. Bu istər-istəməz bir konflikt də yaradır. Qubada yerləşən bu sənət məktəbində bu günə kimi 1000 nəfərdən çox xalçaçı yetişdirilib. Son illər isə gəlirin azalması toxuculuğu öyrənmək istəyənləri də bu sənətdən didərgin salıb. Buna görə də burada Azərbaycan Respublikasının prezidenti yanında qeyri-hökumət təşkilatlarına Dövlət Dəstək Şurasının yardımı ilə usta olmaq istəyən 10 nəfər tələbə hazırlanır. Prezidentimizin qərarı elə bil yerinə düşdü, xalçaya diqqəti yerinə düşdü. Həmin ustalar gələcəkdə Azərbaycanın digər bölmələrində və digər regionlarında obri itmiş olan məktəblərin dirçəlməsində, bərpasında trenerlər kimi istifadə edək. Hazırda sənət məktəbinin az yaşlı həvəskar toxucusu da var. 6 yaşım var, böyüldən başlamışım xalçaya. Həvəsim var, böyüyəndə də xalça toxuyacağım. Xaricdə xüsusi avadanlıqlarla istehsal olunub, əllə toxunma adı ilə bazara çıxarılan xalçalarla mübarizə aparmağın bir neçə yolu var. Bunun üçün ölkədə xam mal texnologiyasını inkişaf etdirmək, təbii boyaq istehsalı üçün şərait yaradaraq beynəlxalq reytingi geri qazanmaq mümkündür. Sərvər Abdullayev, Ramin Allahverdiyev, Qubadan xüsusi olaraq Kapital üçün. Verilişimizin bundan sonraki mərhələmizində studiya qonaqlarımızla müzakirə aparacaq. İstərdim əvvəlcə qonaqlarımızla tamaşaçıları tanış eləyim. Həsən Əli Aslanov, Bitki Mühafizə və Texniki Bitkilər Elmi Tədqiqat İnstitutunun direktor müavinidir. Həsən Əli müəllim, xoş gəlmişsiniz verilişimizə. İsmail Bayramov, Axstafada yerləşən Akkord Tekstil MMC-nin direktoru. Və Məsim Abadov, Məsim Əlim Azərbaycan Texnologiya Universitetinin Qida və Tekstil Mühəndisliyi Fakültəsinin dekanıdır. Məsim Əlim həm də hər kəsə məlumdur, müstəqil ekspertdir. Xoş gəlmişsiniz verilişimizə. Sağ olun. Həsən Əlim Əlim, gəlin ilk öncə sizlə başlayaq. Ümumiyyətlə, hazırda mövcud vəziyyət bu, pambıqçılığın inkişafı ilə bağlı son zamanlar atılan addımlar yetərlidir mi? Mən əvvəlcə qeyd eləmək istəyirəm ki, pambıqçılıq xalqımızın milli mənəvi sərvətlərindən biridir və zaman-zaman Azərbaycanın iqtisadiyyatında pambıqçılıq böyük rol oynamışdır. Və statistik rəqam olaraq qeyd etmək istəyirəm ki, 1913-cü Azərbaycanda 100 min hektar sahədə pambıq əkilmiş və 65 min tondan çox məhsul istehsal edilmişdir. 2015-ci ildə 18-18 min hektar əkin sahəsi və 35 min ton pambıq istehsal olunmuşdur. Bu isə Azərbaycan üçün demək olar ki, çox aşağı bir rəqəmdir. Azərbaycanda pambıq istehsalının 100 min tona əkin sahəsinin isə 50 min hektara çatdırılması əsas hədəf kimi qəbul olundu və bugünkü gündə Respublikamızın 25-ə qədər rayonlarında hal-hazırda demək olar ki, pambıqın səpin işləri başa çatmışdır. Və göstərilən hədəfə mən belə hesab edirəm ki, nail olunacaqdır. Həsən Əli müəllim, məlum olduğu kimi siz hazırda Bitki Mühafizə Elmi Tədqiqat İnstitutunun tərkibinə daxil edilən Pambıqçılıq İnstitutunun rəhbəri olmuşsunuz uzun müddət. Durğunluq dövrü yaşanan zaman Elmi Tədqiqat İnstitutu fəaliyyətdə idi. Yəni, hər hansı pambıq sortları yetişdirildi mi, daha rentabelli sortlardan söhbət gedir, daha məhsuldar sortlardan söhbət gedir. Doğrudan da 90-cı illərdən sonra pambığın əkin sahələri və istehsalın azalmasından sonra baxmayaraq, daha doğrusu biz alimlər olaraq biz öz fəaliyyətimizi davam etdirmişik və müqayisə üçün onu deyim ki, son 20 ildə 8 sortumuz rayonlaşmışdı. Hal-hazırda dövlət sort sınavında 15-ə qədər sortumuz var. Rayonlaşmış sortlar yüksək potensial imkanlara malik olan sortlardır. Yüksək agrotexnika şəraitində 45-50 sentimetr məhsul verməyə qabildir. Bizim sortlarımız quraqlığa davamlıdır, tez yetişəndir, yüksək lif çıxına malikdir, lifi uzundur. Bütün o texnoloji parametrlərə dünya standartına cavab verən sortlardır və göstərdiyim 8 sortumuzun hal-hazırda ilkin toxumçuluq işi Kənd Təsərrüfatı Nazirliyinin elit toxumçuluq təsərrüfatlarında qurulmuşdur. Aydındır. İsmail müəllim, bir istehlakçı bir müəssisə kimi ünvanlayıram sualımı sizə. Müəssisəni yerli xammal qane edir, yoxsa xaricdən gətirilən?
Hal-hazırda yerli toxuculuq fabrikinin məhsullarından müəssisəmizdə istifadə olunmaqdadır. Amma əlbəttə ki, müəyyən məhsullar vardır ki, yəni hansı ki köynək və xüsusi təyinatlı geyimlərin istehsalında yerli toxuculuq məhsulları bunu çatdıra bilmədiyindən biz xaricdən, əsasən də Türkiyədən bu məhsulları ithal edirik. Əlbəttə yaxşı olardı ki, müəllimin qeyd etdiyi kimi ölkəmizdə pambıq istehsal olunur. Bizim pambığın keyfiyyəti bildiyimiz kimi daha keyfiyyətli pambıqdır və ondan istehsal olunan parça da daha keyfiyyətli olar. Emal məhsullarının sayı artırılarsa, toxuculuq məhsullarının sayı artırılarsa, artıq biz xaricə üz tutmarıq, yəni bütün məhsulları ölkəmizdən tədarük edərik. Yəni xam mallar. Yəni gəlmişkən sizin müəssisə hansı məhsulları istehsal eləyir? Akord tekstil əməyimizi geyim sənayesi üzrə fəaliyyət göstərən ən böyük sənaye müəssisələrindən biridir. Rəsmi açılış mərasimi 24 sentyabr 2008-ci ildə möhtərəm cənab prezident İlham Əliyevin iştirakı ilə açılan müəssisə bu işin tam məsuliyyətini dərk edərək bu sahədə iri addımlarla irəliləməkdədir. Bu müddət ərzində hər hansı bir dayanma durğunluq olmuyor mu, yoxsa? Heç bir dayanma olmuyor, davamlı şəkildə fəaliyyət göstərməkdədir. Hal-hazırda yüzlərlə işçi bizim müəssisədə fəaliyyət göstərir ki, istehsal etdiyimiz geyimlərə xüsusi təyinatlı geyimlər, kişi və qadın geyimləri, məktəbli geyimləri, hərbi geyimlər və s. geyimlər aiddir ki, bunların da istehsalında əlbəttə ki, yüksək keyfiyyətli xam maldan, eyni zamanda maşın avadanlıqlardan istifadə olunur. Bütün müəssisələr belə davamlı olaraq fəaliyyət göstərmir. Sujetlərimizdən də gördük ki, bölgələrimizdə müəssisələr var ki, müəyyən fasilələrlə fəaliyyət göstərir. Bu nədən irəli gəlir sizcə? Onu qeyd etmək lazımdır ki, bugün bütün sadaladığımız proseslərin sonu istehlakçıya xidmət etməyə qulluq edir. Yəni, istehlakçının tələbatını ödəməlidir. Yəni, bugün əgər o biz istehsal üçün müasir avadanlıqlardan istifadə ediriksə, çünki bu istehlakçının tələbatına uyğun olmalıdır. Ona verilən xam malda tələbat verilməlidir. Bizim sortlaşmış, yerli, rayonlaşdırılmış məhsullarımız var. Lakin məhsuldarlığı aşağıdır. Məhsuldarlığı yuxarı olan pambıqçılıq, yəni söhbət geçək konkret, məhsullar hansıdır? Genetik modifikasiya olunmuş toxumlardan alınmış məhsullar. Onların məhsuldarlığı yüksəkdir. Lakin onların insan orqanizmə etdiyi fəsadlar, ziyanlar isə ölçülməzdir. Bugün istehlakçı hələ onları fikirləşmir. Yəni o dərəcədə maariflənməyib. Və o, bugün o daha ucuz, daha gözəl, daha parıltılı, daha rəngərəng olan məhsula qaçır. Qida sahəsində həmin tələbata artıq uyğunlaşmışıq. Yəni, fikir versəz, görəsək, yerli məhsullar xaricdən gələn məhsullardan qiyməti bahadır. Nəyə görə? Çünki daha ekoloji təmiz, daha təhlükəsizdir. Bugün onun o təhlükəsini hiss eləmiş. Amma hələ geyimdə, trikotajda, tikişdə, toxuculuqda bunu hələ hiss eləmirik. Yəni, bax, bu mənada həm söhbətlərimiz qeyd elədi. Biz miqdar cəhətdən, yəni kəmiyyətdə udursaq da, keyfiyyətdə öndəyik. Kənardan gələn məhsulların qiyməti bizdə istehsal olan məhsulların qiymətindən qat-qat ucuzdur. Məsələn, pambıq bizdə hazırda neçəyədir? Hal-hazırda ötən il 41 qəpik idi 1 kiloqramı. Bir cənab prezidentimizin göstərişindən sonra 1 kiloqramı birinci növ 50 qəpik, ikinci 47, üçüncü 44. Dördüncü növ isə 40 qəpik. Ortalama nə qədər artım oldu? 8 qəpik, 7 qəpik. Yəni bu yetərlidirmi bugün üçün? Bugün demək olar ki, biz tez-tez təsərrüfatlarda oluruq, fermerlərdən görüşürük və onlar üçün yetərlidir. Yəni yaxın gələcəkdə də mən belə hesab eləyirəm ki, bu emal sənayesi yaransa, qurulsa, son məhsula, pambıq, məhsul kimi özümüzdə keçsə, bunun təbii olaraq bunun alış qiyməti artacaq. Bu təbiidir. Bu bazar özü bunu bazar özü nizamlayacaq. Əsas istehlak mallarına aiddir geyim, toxuculuq sənayesi məhsulları. Ümumiyyətlə, belə desək, gəlirimizin müəyyən hissəsini geyimə xərcləyirik. Yəni, tələbat var bu sahənin inkişafı bəli üçün. Müştəri var, belə deyək. Hər birimiz istehlakçı geyimdən istifadə edirik. Düzdür, müəssisələr öz bizneslərini bir-birləri ilə bölüşmürlər. Sizcə, digər müəssisələr niyə fəaliyyətini bu tekstil sənayesi sahəsində çalışan müəssisələr fəaliyyətini niyə dayandırdı? Onlara tövsiyəniz nə ola bilərdi? Xəyal xanım, bilirsiniz ki, tekstil sənayesi tam incə bir sahədir. Yəni, istehsalatın digər sahələrindən, ağır sahələrindən fərqlənir. Bugün tekstildə əsas nüans nədir? Məhsulun, istehsal olunan məhsulda istifadə olunan düzgün kəsim. Hal-hazırda yaranan müəssisələrdə kəsim paylarının düzgün verilməməsi və düzgün avadanlıqdan istifadə olunmaması bir məhsula düşən xam malın
artıq istifadə olmasına gətirib çıxardır ki, bu da qiymətə bəli, əsas təsir edən amildir. Bizim fabrikimiz artıq 2008-ci ildən bəri asist sistem, yəni Yaponiya istehsalı olan asist sistemdən istifadə etməklə birim kəsimi ən düşük səviyyəyə gətirmişdir və bizim istehsal etdiyimiz məhsullar mən tam əminliklə deyə bilərəm. Yəni siz minimum itkini nəzərdə tutursunuz? Bəli, minimum itki də bizə hal-hazırda 3% itki var, yəni kəsimdə. Bu da çox müsbət bir göstəricidir. Eyni zamanda bizim istehsal etdiyimiz məhsullarda xəta demək olar ki, yoxdur. Sırf bu həmin avadanlıq hesabınadır. Yəni əl əməyindən az istifadə olunur. Yapon avadanlıqlarından istifadə olunur tamamilə. Və bizim keyfiyyətimiz heç də Türk və yaxud da ki, digər ölkələrin keyfiyyətindən aşağı qalmır. Qiymət mühəndisliyində gəldik də, onu da tam əminlə deyə bilərik ki, qiymətimiz Türkiyədən ithal olunan məhsulların qiymətindən qat-qat aşağıdır. Və bugün də möhtərəm cənab prezidentin sahibkarlığının inkişafı ilə imzaladığı sərəncamlardan sonra daxili müəssisələrimiz, eyni zamanda daxili bəzarımız bizə yönləndirilmişdir tamamilə. Artıq Azərbaycanda bu ad çəkmək düzgün olmazdı. Bir çox markalar, yəni hansı ki köynə brendləri bizə müraciət edib və öz məhsullarını bizdə tikdirir. Eyni zamanda İxracı da həyata keçirilmə məsələ. İxrac haqqında onu da qeyd edeyim ki, hal-hazırda bizə İtaliyadan, eyni zamanda Kanadadan böyük sayılı sifarişçi müştərilər sifariş edib. Yaxın günlərdə fabrikimizdə günlük 1000 ədəd istehsal edən yeni bir bantımız qurulur. Yəqin ki, bu bir ay ərzində bu bant öz işinə başlayacaqdır ki, bu bant fəaliyyət göstərdikdən sonra yeni işçi sayını bir 50% ilə biz artıracağıq artıq. Məsələn, məlum olduğu kimi, yüngül sənaye tək toxuculuqla bitmir, yəni tekstillə bitmir. Burada xəzdəri, göndəri, ayaqqabı, digər sahələr də var. Yəni, bugün biz, mən sizə studiya verilişimizdən əvvəl dedim, daha iki qonağımız da olmalıydı. Bu, Famil Nəsibov idi, Elmi Tədqiqat Heyvandarlıq İnstitutun direktoru idi. Bir də həmin İnstitutun Baramaçılıq Laboratoriyasının müdürü Qafar Məmmədov idi. Onlar da verilişimizdə iştirak etməli idilər, çünki onların da sahəsinə aid məqamlar var idi, hansı ki, aydınlıq gətirilərsə, amma müəyyən səbəblərdən onlar iştirak etmədilər. Odur ki, ümumi olaraq, mən bir mütəxəssis olaraq sizə ünvanlayıram sualımı. Bax, bugün heyvan dərisinin qiyməti, kiloqramı mən maraqlanmışam, 60 qəpikdən götürülür ortalama kiloqramla mal dərisinin, iri buynuzluğunun qiyməti. Bu, bir heyvandan 25-22 kiloqram arası götürülür və satılır, xaricə gedir. Daha sonra bizim orada emal olunur, aşınır və özümüzə 4-5 dəfə baxaq qayıdır geri. Niyə? Bəli. Çünki bizdə bugün o sahədə çox güclü rəqabət var. Və bu rəqabət sonda ona gətirib çıxardır ki, qiymətlərin aşağı düşməsinə. Yəni, belə deyək də, əgər o dəri özümüzdə emal olunsaydı, özümüzdə emal sahələri. Niyə emal olunmur özümüzdə? Emal sahələri yoxdur. Kiçik-kiçik sahələr vardı əvvəllər. Bunlar alırdı, emal edirdi, onu əvvəl onun tükündən təmizləyirdi, sonra o dərilər emal olunurdu, ayrılırdı və s. Lakin yəni, onların, bu kustar üsulla həyata keçirilir. Kustar üsulla həyata keçirilir, bəli. O, yəni, zəhəri tərəfi burada olurdu. Onun, o belə deyək də, o incə tərəfləri, o dərinin aşılanması, gön halına, dəri halına keçirilməsi, xəz halına keçirilməsi son mərhələdə yenə gedirdi xaricə. Və nəticədə nə alındı? Burada olan çəkilən, belə deyək, zəhmət, əziyyət, o xərc onun qiymətini ödəmədiyinə görə sonda həmən dərlər artıq xam mal kimi xaricə gedəsi olur. Əgər bax, bugün biz fikir versək, görək ki, bizdə yun istehsal demək olar ki, yoxdur. Yəni, bizdə qoyunların qırxın vaxtı alınan yun demək olar ki, alınmır. Və yaxud bizdə məsəl üçün Yevlax yun emal zavodu var idi, Beyləqanda var idi, Abşeron rayonunda var idi, özümüzdə var idi. Düzdür, o texnologiyalar köhnə idi, biraz əmək çox tələb eləyən idi, xam mal çox tələb eləyən idi, amma özümüzdə var idi. Bugün onun müasir səviyyədə qurmaq üçün yeni avadanlıqlar, yeni texnologiyalar lazımdır. O sahədə maraq yoxdur. Çünki həmən onun xam malı verməsə də, kənardan onu Yeni Zelandiyadan, Avstraliyadan, Argentinadan, Braziliyadan çox ucuz qiymətə və çox yüksək belə deyək də, hazırlanmış bugünkü avadanlıqların tələbatına hazırlanmış halda alırıq. Məsələn, biraz da baramaçılıq sahəsinə toxunaq. Bu sahədə də son zamanlar dirçəliş qismən müşahidə olunur. Xaricdən barama toxumları gətirilir, əhaliyə paylanır. Amma bir neçə gün öncə video materialı təqdim etmişdik. Barama toxumlarını yetişdirən əhali tut ağaclarının belə deyim, olmamasından gileylənirdi. Yəni, müəyyən zaman çərçivəsində həmin tut bağları
Bəli, ya sıradan çıxıb, bəli, ya özəlləşdirmədən məhv olub, ya odun kimi istifadə olunub. Bəli. Düzdür, Gəncə və Gəncə ətrafında o tut çəkilik deyirlər ona. O çəkiliklər hələ də az da olsa qalmaqdadır. Xüsusilə Göranboy ərazisində, Samux ərazisində. Lakin Gəncənin öz ərazisində olan İpəçi İnstitutu deyilən Elmi Tədqiqat İnstitutunun çəkili sayəsi vardı ki, xüsusi növ ağaclar istehsal olunmuşdu ki, yəni seleksiyası əldə olunmuşdu ki, onların yarpaqları daha böyüdü, o budaqları daha tez sürətlə böyüyürdü. Yəni onu qırıb o yemləmə, 2-3 yemləmə arasında yenidən o özünü ağac bərpa edə bilirdi. Bax, bu sahədə bizdə biraz geriləmə var. Bir də yenə başı gedir, bağlanır kadr hazırlığına. İpəkçilik bir gün toxumu kiməsə paylayıb, kimisə həvəsləndirməklə bitmir. O sahənin mütəxəssisləri, kümçülər bir gün bizdə demək olar ki, 30 ildən çoxdur bu arada boşluq əmələ gəlir. Yəni bu yaş həddi çox böyüyüb. Yeni gələn nəsillə bu kümçülərin qutarın nəsli arasında çox böyük fərq əmələ gəlir. Onu bərpa eləmək lazımdır, kadr hazırlığını bərpa eləmək lazımdır. Həsən Əli müəllim, ümumiyyətlə bax, yüngül sənaye ilə bağlı hazırda potensial var. Ölkədə xammal var, işçi qüvvəsi var. Ən əsası təcrübə var. Ümumiyyətlə ağzı günə belə deyək, belə göbut səslənir, amma yenə də deyəcəm, ağzı günə qalmış, qıfıllı ağzı qıfıllı qalmış müəssisələr var. Nə təklif eləyərdiniz bu sahənin dirçəlməsi üçün? Yəni, bir gün pambıqçılığın inkişaf etdirilməsi heyvanların inkişafı deməkdir, emal sənayesinin inkişafı deməkdir, milyonlarla dollar vəsaitin dövlət büdcəsinə daxil edilməsi deməkdir. Yəni, pambıqçılığın inkişaf etdirilməsi üçün bizim mütəxəssis olaraq, konkret olaraq təhlillərimiz var. Birinci növbədə pambıqçılığa xüsusi subsidiyalar verilməlidir. Yəni, güzəşli kreditlər verilməlidir. Pambıqçılığa dair agrolizing yolu ilə çoxlu sayda texnikalar gətirilməlidir ki, o hədəfə nail olmaq üçün. Dövlət proqramının qəbul edilməsi mütləqdir. Eyni zamanda bir gün zavodlar özəldir, müəyyən adamlar işlədir. Pilot pambıqçılıq təsərrüfatı yaradılmalıdır. Pambıqçılıq təsərrüfatından əlavə eyni zamanda pilot zavodlar. Bu da vacib məsələdir ki, zavodlar diktə edir ki, səndən bu qiyməti alacağım. Ancaq dövlət tərəfindən qiymət zavod olsa, o bir balaca qiyməti qaldıra bilər ki, özəl tutaq 50 qəpiyə alırsa, dövlət deyəcək, yox, 55 qəpiyə alıram, bu zaman arada konkret rəqabət yaranır, onda bunun qiyməti arta bilər. İsmail bəy, ümumiyyətlə sizin məsələ məlum olduğu qədəri ilə ilkin xammalın ilkin emalını da planlaşdırırdı. Bununla bağlı vəziyyət nə yerdədir? Bir də gələcək planlar hədəflərindən ibarətdir. Bəli, bu sahədə biz bayaq qeyd etdiyimiz kimi məhsulların bir hissəsini ölkəmizdən, digər bir hissəsini xaricdən almaqdayıq. Əgər bizim sifarişlərimiz bir günbəgün artmaqdadır, daha da artarsa belə bir müəssisənin fəaliyyətini planlaşdırırıq ki, yəni hansı ki biz xammalı eyni zamanda geyimi bir yerdə istehsal eləyək. Bu bizim həm işçi potensialının artırılmasına, həm də daha keyfiyyətli məhsul istehsal etməmizə, yəni əyrici sexlərinin fəaliyyətə başlamasına, bəli, mühüm təsiri olacaqdır. Çox sağ olun, təşəkkür edirəm hər birinizə studiyamıza gəldiyiniz üçün. Siz də sağ olun. Sağ olun. Maraqlı müzakirələriniz üçün çox sağ olun. Çox sağ olun, sizə sağ olun. Bugün qeyri-neft sektorunun inkişafı aktual bir məsələyə çevrilib. Bunu əsas götürərək biz də qeyri-neft sektorunun sahələrindən biri olan yüngül sənaye haqqında danışdıq. Bu istiqamətdə mövcud vəziyyət, problemlər və görülməli olan işlərdən danışdıq. Bax beləcə, kapital üçün ayrılan vaxt sona çatdı. Gələn həftə daha bir aktual mövzu ilə ekranda olacaq. Kapitala ayıracağınız vaxt investisiya olsun. Kapitalınızın hər zaman bol olması diləyirik. Hələlik.